Artıq bir neçə ildir ki, Azərbaycanda Gül Bayramı keçirilir. Əvvəllər Gül Bayramı yalnız bir gün. Hazır ki, Prezident İlham Əliyevin atası, mərhum eks-prezident Heydər Əliyevin doğum günü, yəni mayın 10-unda keçirilirdisə, indi bayram daha geniş və bir neçə gün ərzində keçirilir. Belə ki, bu dəfə hökumət martın 2-sində Gül Bayramına və ya eks-prezident Heydər Əliyevin doğum gününün qeyd olunmağına sahil bağından start verib. Bu bayramda əsasən Səbail rayon ərazisində yerləşən dövlət müəssisələri və təhsil ocaqları iştirak edib. Bayram şənliyində güllərdən hazırlanmış və üzərində Heydər Əliyevin şəkli əks olunmuş tablolar daha çox diqqəti cəlb edib. Amma ildən ilə genişlənən Gül Bayramının keçirilməsinə, onların hansı mənbədən xərclənməsi barədə hələ ki cəmiyyət qarşısında hesabat yoxdur.